Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Mən İsmailov İlkin Məmmədrizaoğluyam. Ailəliyəm. Bir övladım var. Əslən Bərdə rayonundan olsam da, hal-hazırda ailəmlə birgə Sumqayıt şəhərində 200 manat müqabilində kirayədə yaşayıram. Xroniki C virus hepatitindən əziyyət çəkirəm. İkinci qrup əlinə. Hal-hazırda 260 manat təqaüd alıram. Özüm isə işsizəm. Bir ildən çoxdur ki, işlə bağlı bir neçə yerlərə müraciət etsəm də, lakin müraciətlərim heç bir müsbət həllini tapmayıb. Bir ildən çoxdur ki, möhtərəm prezidentimizə və möhtərəm birinci vitse prezidentimizə bizə köməkliyi olunması üçün və mənzillə təmin olunmağımız üçün müraciətlər ünvanlayıram. Lakin möhtərəm prezidentimizə və möhtərəm birinci vitse prezidentimizə ünvanladığım məktubların çoxsu icra orqanlarına yönləndirilir. Və həmin icra orqanlarının məmurları möhtərəm prezidentimizin və möhtərəm birinci vitse prezidentimizin verdiyi tapşırıqlara laqeyd münasibət göstərərək bizə köməklik etməkdən imtina edirlər. Buna əsas olaraq, fevral ayında möhtərəm prezidentimizə adi post vasitəsilə müraciət ünvanladım. Lakin həmin müraciətimi prezident administrasiyası deyil, Sumqayıt şəhər mərkəzi postu qəbul etmişdi. Və təbii olaraq ki, oradan da birbaşa Sumqayıt şəhər icra hakimiyyətinə yönləndirilmişdi. 30 aprel 2019-cu il tarixdə Sumqayıt şəhər icra hakimiyyətindən həmin məktubuma cavab gəlmişdi və bizə mənzillə təmin edə bilməyəcəklərini bildirmişdilər. Mənim özüm hal-hazırda 260 manat pensiya alsam da, həmin pensiyamdan hər ay 200 manat kirayə və 30 manat kamla xərcləri ödəyəndə yerdə 30 manat pul qalır. Və o 30 manat pulla mən cəmi bir həftə ailəmi çətinliklə dolandıra bilirəm. Bir sözlə 260 manat təqaüdlə bilmirəm. Aylıq kirayəmi ödəyim, yoxsa kredit borclarımı ödəyim, yoxsa ailəmi dolandıram. Çox çətin və pis bir vəziyyətdə yaşayırıq. Bizim bugünkü gündə əsas problemimiz mənzil məsələsidir və bizim mənzilə ehtiyacımız var. Bunun üçün də mən möhtərəm prezidentimizə, eləcə də möhtərəm birinci vitse prezidentimizə dəfələrlə müraciət etsəm də, hətta atam Qarabağ müharibə veteranı hal-hazırda Bərdə şəhərində balaca baxımsız bir daxmada yaşayır. Və mənim atam da bir neçə dəfə möhtərəm birinci vitse prezidentimiz Mehriban xanım Əliyevaya da müraciət ünvanlasa da, yəni bizim müraciətlərimiz və baxan olmayıb və bizə heç bir köməklik göstərilməyib. Mən bu sonuncu möhtərəm prezidentimizə olan sonuncu müraciətimdən sonra, yəni bugünkü tarixdə mənə Sumqayıt şəhər icra hakimiyyətindən gələn məktuba əsaslanaraq, yəni ona əsasən artıq mən hər bir şeydən əlimi üzdüm. Buna görə də belə qərara gəldim ki, sonuncu video müraciətimi məhz Azərbaycanda yaşayan və Azərbaycanımızın hüdudlarından kənarda yaşayan bizim dəyərli insan sevər, yardımsevər şəxslərimiz ki var, hansı ki imkanlı şəxslərimiz var, onlara müraciətimi ünvanlayım. Və onlardan artıq dərəcədə xahiş edirəm ki, mümkündürsə bizim səsimizi eşidib bizə köməkli göstərərlər. Bizim mənzilə ehtiyacımız var. Sizlərdən artıq dərəcədə xahiş edirəm. Əgər mənim səsimi eşidirsinizsə, çox xahiş edirəm. Bizə mənzil almaqda və maddi köməkliyin göstərilməsində köməklik göstərərdiniz. Diqqətinizə görə minnətdaram.